Baş Prokurorluq və Dövlət Təhlükəsizliyi Xidməti birlikdə məlumat yayıb. İyun 12-sində Ermənistan mətbuatında həmin ölkənin morqlarında saxlanılan meyitlərdən bəzilərinin Azərbaycanın hərbi qulluqçularına aid olması ehtimalı barədə həqiqətə uyğun olmayan fikirlər səsləndirilib. Bununla bağlı bildirir ki, Ermənistan Səhiyyə Nazirliyinin tabeliyində olan morqlarda saxlanılan və kimlikləri məlum olmayan meyitlərin içərisində Azərbaycan Silahlı Qüvvələrinin şəxsi heyətinə aid hərbi qulluqçu yoxdur. Belə ki, Ermənistan hüquq mühafizə orqanları tərəfindən təyin edilmiş məhkəmə genetik ekspertizasının rəyi ilə həmin meyitlərin erməni hərbiçilərinə məxsus olması müəyyən edilmişdir. Çıkamadım.